Azad edilən 210 kənddə minalanmış ərazilər müəyyən olunub və bu Nazirlər Kabinetinin 2021-ci ildə fəaliyyəti haqqında icmal hesabatında əksini tapıb. Və hesabatda qeyd edilib ki, multisensor cihazlarla təchiz edilən dronlar vasitəsilə minalanan ərazilərin kənardan tədqiqinə də başlanılıb və indi mövzunu əməkdaşımız Sədaqət Süleymanı davam etdirir. Azərbaycan mina təmizləmə işlərinin sürətlə getməsi üçün bütün güclərini səfərbər edib. Peşəkar mütəxəssislərin cəlb olunması, yeni avadanlıqların alınması və tətbiqi sayəsində yaxşı nəticələr əldə edilir. Belə ki, işğaldan azad olunmuş ərazilərdə yeni texnologiyaların tətbiqi sayəsində ümumi həcmi 18 min hektar olan təhlükəli obyektlər və onların koordinatlarına dair məlumatlar əldə edilib. Bəzi ölkələr, məsələn, İngiltərədir, Türkiyədir, bizə yardım göstərir bu sahədə. Amma bu da azdır ki, tezliklə bu məsələ həll edilməyə. Bu çox ağır və uzun və böyük maliyyə tələb edən bir prosesdir. Torpaqlarımızı işğal altında saxladığı dövrdə hər yeri, hətta hərbi təyinatı olmayan əraziləri də minalayan Ermənistan həmin minalı sahələrin xəritələrini Azərbaycana təhvil vermir. Verdiyi xəritələrdə koordinatlar qeyri-dəqiqdir. Məqsəd mümkün qədər çox sayda mülki şəxslərin həlak olması, həmçinin yenidən qurma və inşa işlərini ləngitmək, bölgədə iqtisadi aktivliyi azaltmaq, iqtisadiyyat, turizm sahəsində inkişaf tempini aşağı salmaqdır.